Necatın anası olursunuz. Bəli, bəli. Nə demək istəyərdiniz ki, bununla bağlı? Oğlunuz 2012-ci ildə həbsdə idi, bəli? Bəli, bəli, çox sevincliyəm. Həddindən artıq yemək yüyə qədər sevincimizin həddi hüdudu yuxudum. Bizə ən gözəl bayram hədiyyəsi oldu, ən gözəl. Çox təşəkkür edirəm. Canan prezidentə, onun hanımına çox-çox təşəkkür edirəm. Ən gözəl hədiyyə oldu bizim üçün. Çox sağ olun sizdə. Təşəkkür edirəm, bayramımız mübarək. Sizə.